Я хочу передать слово Икраму Рустаму, психиатру. Tourette sindromu əslində Cəmrə xanımın dediyi kimi menecer olur bir xəstəlikdir. Yəni müdaxilə edilə bilir və kontrol altına alınan bir xəstəlikdir. Slaytları hazırlarkən biraz ekran slayt koordinasiyasını çox nəzərə almadığım üçün bəzi slaytlar tam oxunmayabilir, amma bunun üçün hər birinizdən üzr istəyirəm. Tourette sindromu əsasən uşaqlıq yaşında başlayır və motor və vokal tiplərlə xarakterizədir. Nə deməkdir bu? Hətta bəzən belə sual yaranır ki, Tourette sindromunun tip pozuntularından fərqi nədir? Tourette sindromunun rəsmi diagnostikasında, rəsmi diagnostikada biz iki təsnifatdan istifadə edirik. Bir Amerika Psixiatri Akademiyasının təsnifatı və bir də Ümumi Səhiyyə Təşkilatının təsnifatı. Ən az iki motor və bir vokal tik olmalıdır. Sırf vokal tik varsa və sırf motor tiklər varsa bu Tourette sindromu diagnozu alınır uşaqlar. Yəni həm vokal, həm motor tiklər mütləq şəkildə olmalıdır. Bugün təqdim edəcəyim prezentasiya əsasən, axırda o məqaləmi də verəcəm, əsaslandığı bir meta-analiz tədqiqatıdır. Yəni,
son 15 ildə aparılmış bütün elmi tədqiqatların nəticəsinin bir araya gətirilməsindən çıxan bir xülasəni təqdim edəcəm. Müalicə ilə əlaqəli çox konkret fikirləri olmasa da, dediyim kimi, bu xəstəlik nəzarət altına alına bilir. Məşhur Tourette bu adamdır. Əminəm ki, bir çoxlarınız bununla tanıyırsınız, tanımırsınız. George Albert Edward Brutus Gilles de la Tourette diye uzun bir adı var. Məşhur Salpetriya xəstəxanası Fransa'da Paris'te yerləşir ve orada məşhur nevroloq Şarpon'un tələbəsi olur. O zamanlar bu xəstəliyi yetim xəstəliyi deyilmişler. Ama daha sonra konkret yetim olmaqla bu xəstəliyin bir alaqası olmadığı ortaya koydu. Hansı xüsusiyyətləri daşıyır? Tik, təbii ki, bəzən diğer nevrolojik ve psikiyatrik simptomlarla karışabilir. Birazdan ondan da danışacağım. Daha çok ani, ritmik olmayan, sürətli ve mənasız hərəkətlərdir. Yani bu dört ifadeyle bu tiki xilas edə bilərik. Sadə ve kompleks olabilir. Birazdan danışacağım. Müvəqqəti ve kronik olabilir. Təbii ki, müvəqqəti tik pozuntusunda biz Tourette sindromundan danışmırıq. Çünkü Tourette sindromu tik xəstəliklərinin en uzun variantlarından biridir. Bir de tik xəstələrində premonitory urge dedikleri, yani bu həkimlər daha yaxşı başa düşer bu fikri. Məsələn, epilepsiyada aura dediğimiz bir şey var. Xəstə tutmanın gələcəyini hiss edir. Bu tikdən də həmən öncə bir his, bir məcburiyyət yaranır. Və mən bunu öz dilimdə tik olmazdan əvvəlki his kimi tərcüm edəm. Tourette xəstələri bunu çox rahatlıqla hani, ifadə edə bilmədikləri his kimi dilə gətirə bilirlər. Və tiklər könüllü olaraq nəzarət altına alınabilir. Məsələn, bəzi valideynlər var, təbii ki, problemin mahiyyətini anlamadığı zaman uşağı xəbərdarlıq edirlər, gözünü qırpma, üzünü oynatma, qolunu atma və uşaq bunu sıxmağa başlayır. Aslında könüllü olarak bunu nezaret altına alabilir. Fakat daha sonra rahat olduğu mühitte artık daha çok bu tiflere bir mənada etmeye başlayır. Ona göre könüllü nezaret altına alınsa da bu haberdarlık etme iyi vadine mesele görülür. Sade patotikler hansılardır? Bazı numuneler koydum. Göz kırpma, gözü geniş açma, kaş kaldırma, müeyyen burun hareketleri, dudak hareketleri, çiğin oynatma. Yani basit hareketler, tek hareket, sade hareket şeklinde xilas edə bilərik. Kompleksler hansıdır? Mesela mimik hareket, daha kompleks əzərlərin bir araya gəldiyi veya daha kompleks, mesela palkarla oynamak kimi veya distanik tipler, yani bir neçə ekstremite veya əzərə qrupunun bir araya gəldi. Mesela koprofraksiya veya koprolariya, bu matotiklerden danışır, üzüstən koprolariya deyil, koprofraksiya, yani hərəkət olarak söyüş hərəkəti, hamımızdan üzüstən ona göre. Ama mesela ağırlı, tərbiyəli bir uşaq sinifte bir anda çok bir ədəb, bir hərəkət edə bilər. Ve bunu bazen bazı müəllimlər, bazı valideynlər çok da yanlış qiymətləndirə bilərlər. Aslında əlində olmadan bir 30% xəstədə, yani Tourette xəstələrinin 30%-ində koprofraksiya hərəkəti ilə qarşılaşırıq. Koprofraksiya var, deyilən sözü eyni şəkildə geri qaytarma. Bir de müəyyən təkrarlayan davamlı şəkildə kompleks hərəkətlər olur uşaqlarda bəzi zamanlar. Buna da polipraksiya deyilir, belki belkiniz. Sade vokaltikler ise kimi veya burun çekme kimi, daha basit, sade seslikleri, bazen fit çalma, bazen bazı hecaları çıkartma kimi görebiliriz. Kompleks vokaltikler ise bayağı dil suçması oldu, koprolaliya, yani ani söğüş söymeler veya ekolaliya, söz tekrarlamalar. Bazen kekeleme ile karışabilir. Hatta bir pasiyentimiz de başımıza gelmişti. Başka bir merkezde tik olarak değerlendirildi. Sonra o birisi merkezde kekeleme olarak değerlendirildi. Ve en son diagnostikasında aslında distanik bir dislali diagnozu koyulup Hallowell'den Schwartz dediğimiz çok nadir bir sindromla diagnoz edilen bir hastamız oldu. Yani ona göre
Hər bir xəstədə də tik deyib keçməmək lazımdır, biraz diqqətli olmaq lazımdır. XBT-10 dediyimiz bu Ümumdünyə Səhiyyə Təşkilatının təsnifatıdır. Əslində 1983-cü ildə etibarən yazılmağa başlandı dünyadakı alimlər tərəfindən, 1994-də nəşr edilir. Amma artıq XBT 11 may ayında nəşr ediləcək, yəni yeni təsdiqat, bu təsdiqat əslində köhnə sayılır. Burada bir çox tip pozuntuları var, amma əsaslarını aldım. Xüsusilə müvəqqəti tip pozuntusu dediyimiz daha kiçik yaşlarda, yeniyetməni öncəsi yaşlarda daha çox qarşımıza çıxan müvəqqəti tiklərlə müşahidə olunan vokal ola bilər, motor ola bilər. Xronik motor və ya vokal tik pozuntusu yenə sadəcə ya motor, ya vokal olaraq gedən. Amma ikisi bir aradadırsa, təbii ki, burada artıq Tourette sindromundan söhbət gedir və bir neçə bir 6-7-dən də əlavə tik pozuntuları bu təsdiqata daxildir. Dünyadakı yayılımlığı 1%-dir. Xüsusilə iqtidai sinif şagirdlərində 10-15%-dir. Kişilərdə, yəni oğlan uşaqlarında daha çoxdur. Başlanmış yaş ilə tip arasında çox bir əlaqə yoxdur, amma qısaca belə xülasə edeyim bu slaydı. 4-6 yaşında başlayır ortalama, bəzən 11-12 yaşında şiddətlənir və 90% uşaqda yeniyetmə yaşlarından sonra 15-18-20 uşaqdan uşağa dəyişə bilər, tamamilə keçib gedir. Bir 10% individualda daha böyük yaşlara davam edə bilər. Xüsusi bir markını yoxdur. Diagnoz daha çox müayinə və hekayə ilə qoyulur. Təbii ki, nevrolojik müayinə mütləqdir psixiatrik müayinənin yanında. Xüsusilə bəzi nevrolojik simptomlarla ayırd etmək çox önəmlidir. Bunlara xoreya, diskineziya, bəzi emfazial spazmlar, bəzən fokal, bəzi epilepsiya növləri ilə qarışa bilər. Xüsusilə autistik uşaqlarda bəzi stereotipik hərəkətlər, manierizm, psixotik xəstələrdə bunlarla qarışa bilər. Və bayaq bir xəstə nümunəsi verdim, distaniya ilə də çox sırf qarışma ihtimalı var. Ona görə əslində həm psixiatrik, həm nevrolojik dəyərləndirmə çox vacibdir xəstələr. Hansı üzvi səbəblər, yəni Tourette sindromunu bir kənara qoyası olsaq, tikləri yaradan üzvi səbəblər, yəni əllə tutulub gözlə görülən səbəblər varmı? Təbii ki, var. Bunlardan bayaq qeyd elədim adını, nadir görülsə də qarşımıza çıxır, Hallowell-Schwarz sindromu dediyimiz, xüsusilə beyində bazal qanqliyonda dəmir yığılması ilə gedən bir xəstəlik və buna bənzər bazal qanqliyonda mis yığılması ilə gedən Wilson xəstəliyi dediyimiz bir xəstəlik var. Müəyyən dərmanlar, məsələn antiepileptik bəzi dərmanlardan sonra tiflər yarana bilər. Baxmayaraq ki, bu dərmanlar bəzən müalicədə də istifadə olunur. Xüsusilə Parkinson xəstələrində dopaminerjik preparatlardan istifadə edilən müəyyən tiflər qarşımıza çıxa bilər. Çünki tip pozuntularında mərkəzi hormon dopamindir, yəni burada daha çox dopamin aktivliyi var beyində və ona görə müalicədə birazdan bəhs edəcəm, bəzi dərmanlar bir çox psixiatriyada başqa xəstəliklərlə də istifadə olunduğu üçün bəzən valideynlər hani psixiatriyanın damğası olduğu üçün müəyyən dərəcədə çəkinirlər preparatlardan istifadə eləməyə və bir də uzun müddətli neyroleptik istifadəsinə bağlı. Məsələn, bir xronik şizofreniya xəstəsində uzun müddət klasik neyroleptikin istifadəsindən sonra müəyyən tardiv tiklər dediyimiz, yəni daha gec ortaya çıxan tiklərlə də pasiyentlər qarşımıza gələ bilir. Komorbidlik dediyimiz, yəni yanaşı görülən hansı xəstəliklər olur. Təbii ki, uşaqlarda Tourette sindromu ilə ən çox yanaşı gördüyümüz xəstəlik diqqət əksik hiperaktivlik sindromudur ki, bugün ondan danışıldı. Xüsusilə obsesiyalar, obsesiv kompulsiv pozuntu və təşviş halları çox sıx müşahidə edilir. Hətta bəzi yanaşmalarda, daha köhnə yanaşmalarda tiklərin bir mənada uşaqlıq obsesiv kompulsiv pozuntusu kimi qiymətləndirildiyi təsnifatlar da vardı, yanaşmalar da vardı, amma təbii ki, artıq bunlar ayrı-ayrı xəstəlik kimi qiymətləndirilir. Amma eyni zonanın, eyni bölgənin patologiyasından yaranır. Xüsusilə impuls kontrol problemləri ilə müşahidə edilər, emosional qeyri-stabillik, sosial davranış problemləri, autizmdə, təbii ki, tiklərdə müşahidə edilir.
və bu və buna bənzər problemlər. Amma ən çox qarşımıza çıxan ya dəstək, hiperaktivitə, obsesiv kompulsiv pozuntu və təşviş hallarıdır. Mexanizmi nədir? Bu kortikostriatal dediyimiz bölgə, bayaq qeyd elədiyim bazal qanqlon dediyimiz bölgədir. O dairənin, talamokortikal kortikostriatal dairənin bir motor və somatosensor hissəsindəki problemlər əlaqəli olduğunu düşünülür. Və bütün əsas neurotransmitter sistemlərinin bir çoxlarının bunda rolu var. Yəni, həm serotoninin, həm dopaminin, həm limbik sistem dediyimiz bizim duyularımızı kontrol altında tutan beyindəki bir mənada orqanlar sistemidir. Bu sistemin genetikanın ciddi rolu var, hətta son dövrlərə qədər bəzən 5-ci xromozomun, bəzən 8-ci xromozomun problemləri olduğunu düşünülürdü, amma son elmi tədqiqatlarda xromozom lokasiyasını tam dəqiqləşdirə bilmədilər. Fikirlər biraz mübahisəlidir və mühitin təbii ki, təsiri var. Hətta bu xəstələrlə əlaqəli mən hər zaman ilk praktikuma başlayanda düşünürdüm ki, məsələn, koproloniyadan danışdım, xəstə söhüş söhür, partlayıcı söhüşlər söhür. Niyə hər xəstə öz dilində söhür? Yəni, bir Azərbaycanlı xəstə niyə ingilis dilində söhür və ya niyə rus dilində söhür? Bu həmişə mənə düşündürən bir məsələ idi ilk işə başladığım zamanlarda. Yəni, ona görə burada mühit mənşəli faktorlarında rolu olduğu düşünülür. Qeyri-işçi risk faktorları hansılardır? Təbii ki, hamiləlikdə yaşanılan müəyyən problemlər, xüsusilə siqaret çəkən, hamiləlikdə siqaret çəkən analarda bu problemin insidansı çox yüksəkdir. Stres keçirmək, müəyyən bətin daxili inkişaf rəngimələri, doğuşdan, vaxtından əvvəl doğuş və xüsusilə bu əsnadakı perinatal hipoksiya, yəni beynin oksigensiz qalması müəyyən bir müddət bu problemə səbəb ola bilər. Xüsusilə doğuş sonrasında burada PANDAS dediyimiz streptokok infeksiyası sonrası yaranan neuropsikiyatrik bir xəstəlikdir PANDAS. Rematizma sözünü eşitmişsiniz yəqin ki, məsələn, deyirlər ki, qanda rematizması çoxdur. Bəzi pediatrlar falan, okey, 2-3 dəqiqə qutaram. Rematizması çoxdur, yəni bu rematizmal faktorlardan, bunu detallarına çox vaxtımız az olduğu üçün girmirəm. Səbəblərə bağlı da bu xəstəlik yarana bilər və ona görə bu xəstələrin bəzən pediatr konsultasiyasına da, əgər PANDAS şübhəmiz varsa, ehtiyacı olur. Müalicədə birinci müalicə valideynlə oturub söhbət edəməkdir. Yəni, ilk müalicə, xüsusilə burada gənc mütəxəssislərə görürəm, həmən dərmana sarılmayın. Öncə məlumat verin, öncə marifləndirin ki, nədir, söhbət nədən gedir və valideyn necə yanaşsın. Daha sonra ehtiyac olunanda müəyyən dərmanlar və ən başlıcası, bayaq dediyim, antidopamin preparatlardan geniş istifadə edir. Yəni, bu preparatların əksəriyyətinin içində şizofreniya yaza bilər. O demək deyil, sizin övladınız gələcəkdə şizofreniya olacaq. Sadəcə olaraq, şizofreniyanın mərkəzi hormonu da dopamindir, Tourette sindromunda mərkəzi hormonu dopamindir və burada məqsəd dopamini azaltmaqdır. Yəni, beynə qan gedir, ayağa qan gedir, qanın tərkibi eynidir, amma beyinlə ayaq başqa-başqa orqanlardır. Yəni, bunları qarışdırmamaq və bayaq Cənnət xanımın qeyd elədiyi bir mütəxəssisə inanmaq, güvənmək və onun dediyinə hərəkət eləmək valideynlər üçün mütləq şərtdir. Davranış terapiyası var. Bizim ölkəmizdə təəssüf ki, oturuşmuş, bundan əlaqəli terapiya institutları yoxdur, amma Amerikada, İngiltərədə çox geniş yayılıb. Bəzi alternativ metodlar, dərin beyin stimulyasiyası və komorbid xəstəliklərin müalicəsi mütləqdir. Yəni, uşaqda əlavə obsesiya və diqqət təsiri varsa, buna da müalicə vermək lazımdır. Son söz olaraq, informasiyamız çox geniş deyil. Müvəqqəti tiklər, hər tip olan xüsusilə daha gənc uşaqlar bizi narahat edən və biraz izləmək lazımdır. Tourette sindromunda iki motor, bir vokal tik olması mütləq şərtdir. 90%-də yanaşı xəstəlik var Tourette sindromlarında. Farmakoterapiya ilə əlaqəli datalar zəifdir, amma mütəxəssislərinə güvənin, həkimə dediyiniz zaman və atipik neuroleptiklər, bayaq dediyim atipik antidopamin dərmanları əslində ilk tərcihdir. Almanların protokolunda haloperidol, Amerikalıların protokolunda aripiprazol ilk tərcihdir. Və davranış terapevtik müdaxilələr də təbii ki, lazımdır və faydalıdır. Bu əsas bugünkü prezentasiyamı götürdüyüm məqalə ilə əgər maraqlananlar varsa bu nömrəyə müraciət edə bilərlər. Və
ve her birinizə təşəkkür edirəm günlərdiniz üçün. Çok sağ olun.